Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2021 yeni yoluxma faktı qeydə alınıb, 776 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24 kama verilən məlumata görə koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxmış 29 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 270735 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 241646 nəfər müalicə olunaraq sağalıb, 3677 nəfər vəfat edib. Aktiv xəstə sayı 25412 nəfərdir.